Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ermənistan-Azərbaycan şərti sərhədinin Qafan rayonu istiqamətindən atəşkəsi pozaraq təxribata cəhd edən Ermənistan Silahlı Qüvvələrinin iki hərbiçisi məhv edilib. Redaktor az xəbər verir ki, bu barədə Ermənistan Müdafiə Nazirliyi məlumat yayıb. Məlumatda yaralıların da olduğu bildirilir. Qeyd edək ki, Azərbaycan Müdafiə Nazirliyi fevralın 12 saat 20:50-də və 23:40-da Ermənistan Silahlı Qüvvələrinin bölmələrinin Tovuzqala rayonunun Çınarlı yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeylərindən ordumuzun Tovuz rayonunun Çoxanəbi yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeylərini atıcı silahlardan atəşə tutduğu barədə məlumat yayıb.